Salam, hər vaxtınız xeyir olsun. Mən Lamiyə Çerpanovanın təqdimatında xəbərlərə baxırsınız. Bu arada videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Dövlət əleyhinə yönələn açıq çağırışlar etməkdə və təxribat törətməkdə ittiham olunaraq DTX tərəfindən həbs olunan keçmiş müdafiə naziri Rəhim Qaziyevin bugün apellyasiya məhkəməsi keçirilib. Ev dustaqlığına buraxılmaqla bağlı verilən vəsadət təmin edilməyib. Bugün Bakı Apellyasiya Məhkəməsində Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən saxlanılan keçmiş müdafiə naziri Rəhim Qaziyevin ev dustaqlığına buraxılması ilə bağlı verdiyi apellyasiya şikayətinə baxılıb. Vəkil Elçin Sadıqovun sözlərinə görə hakim İlqar Murquzovun sədrliyi ilə keçirilən prosesdə qərar elan olunub. Qərara əsasən Rəhim Qaziyevin apellyasiya şikayəti təmin edilməyib. Xatırladaq ki, Rəhim Qaziyevin vəkil Elçin Sadıqov onun ev dustaqlığına buraxılması üçün Səbail rayon məhkəməsinə müraciət etmişdi. Məhkəmə müraciəti təmin etməmişdi. Qeyd edək ki, rəsmi məlumata görə 2020-ci ilin iyulun 12-si və 13-ündə sabiq müdafiə naziri Rəhim Qaziyevin Azərbaycan-Ermənistan sərhəddində düşmənin təxribatı ilə bağlı döyüş əməliyyatlarının aparıldığı və bu barədə Azərbaycan Respublikası Müdafiə Nazirliyi tərəfindən ictimaiyyətə müntəzəm rəsmi məlumatlar verildiyi bir vaxtda o sosial şəbəkələr vasitəsilə hadisələrin mahiyyəti barədə aşkar surətdə həqiqətə uyğun olmayan xəbərlər yayıb. Azərbaycan Respublikasının müdafiə qabiliyyətini zəiflətməyə yönələn hərəkətlər edərək insanları ixtişaşlara, dövlət hakimiyyətini zorla ələ keçirməyə açıq çağırışlar etməklə təxribat törətməsinə əsaslı şübhələr müəyyən olunub. Rəhim Qaziyev Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 281-ci və 282-ci maddələri ilə başlanılmış cinayət işi üzrə şübhəli şəxs qismində saxlanılıb. Ombudsman Səbinə Əliyevanın fəaliyyətinin dondurulduğu deyilir. Belə ki, ombudsmanın fəaliyyətindən artıq 8 gündür ki, heç bir məlumat yoxdur. Bundan əlavə, o son 2 gündür ki, bahalı paltarı və daşqaşları ilə gündəmdədir. Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak etdiyi üçün mətbuatda ard-arda səsləndirilən sərt tənqidlərdən sonra deyəsən Azərbaycanın insan hüquqları üzrə müvəkkili Səbinə Əliyeva fəaliyyətini dondurub. Belə ki, ombudsmanın fəaliyyətindən artıq 8 gündür ki, heç bir məlumat yoxdur. Rəsmi internet saytında da yeni heç bir informasiya dərc olunmur. Baxmayaraq ki, Ramiz Mehdiyevin nəvəsinin toyunda iştirak etməsi ilə bağlı məlumatların yayıldığı günə dək, demək olar ki, Səbinə Əliyevanın keçirdiyi görüşlər, tədbirlər, qəbullar və bütövlükdə təşkilatın fəaliyyəti ilə bağlı məlumatlar ictimaiyyətin diqqətinə çatdırılıb. Həmçinin avqustun 20-sinə dək ombudsmanın regional mərkəzləri də demək olar ki, hər gün müxtəlif mövzuda onlayn görüşlər keçirib. Amma görünən odur ki, hazırda ombudsmanın və onun regional nümayəndələri fəaliyyətini dondurub. Böyük ehtimalla, hazırda ombudsmanın şəxsən özünün və Milli Privativ qrupunun üzvləri tərəfindən həyata keçirilən baş çəkmələr də dayandırılıb. Son 2 gündə isə Səbinə Əliyeva məlum toya geyindiyi libası və zinət əşyası ilə gündəmdədir. Sosial mediada onun məşhur Valentina brendindən olan libasının qiymətinin 2860 dollardan başladığı bildirilir. Eyni zamanda ombudsman məşhur İtaliya brendi olan Daimaniyə məxsus bahalı sırğalarına görə də tənqid olunub. Qeyd olunub ki, çəhrayı rəngli yaqut və brilliant daşlarla bəzədilən sırğanın qiyməti nə az nə çox 20705 dollardır. Pandemiya səbəbindən metronun nə vaxt fəaliyyətə başlayacağı bəlli olmasa da, Bakı metropoliteni stansiyaları fəaliyyətini bərpa etmək üçün tam hazırdır. Bircə qalır operativ qərargahın razılığı. Bakı metropolitenin qapalı səhmdar cəmiyyəti mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov deyib ki, əgər karantin dönəmində metronun fəaliyyəti bərpa olunarsa, qurumun iş prinsipi operativ qərargahın müəyyən etdiyi qayda və şərtlərə uyğun olacaq. Bakı metropoliteni fəaliyyətə tam hazır vəziyyətdədir. Bu barədə qurumun mətbuat xidmətinin rəhbəri Bəxtiyar Məmmədov məlumat verib. O bildirib ki, dünən və bugün metronun açılacağı tarixlə bağlı heç bir məlumat verilməyib. Stat, metroda infrastruktur hazır vəziyyətdə saxlanılır. Biz də fəaliyyətə başlamaq üçün qərar gözləyirik. Yaxın zamanda metronun fəaliyyəti bərpa olunarsa, qurum olaraq sərnişinlərimizin xidmətində olacağıq. Statın sonu.
Bakı-Sumqayıt yolunda yeni dəmir yolu körpüsü inşa edilir. Köhnə körpünün söküntüsünə isə artıq start verilib. Yeni inşa olunacaq körpünün uzunluğu 68,5 metr, eni isə 12,7 metr təşkil edəcək. Bakı-Quba-Rusiya Federasiyası ilə Dövlət Sərhəd Avtomobil yolunun Xırdalan dairəsi yaxınlığında yerləşən mövcud dəmir yolu körpüsünün söküntüsünə başlanılıb. Buna səbəb mövcud dəmir yolu körpüsünün dayaqlarının yolun hərəkət hissəsində avtonəqliyyat vasitələrinin normal və təhlükəsiz hərəkətinə maneə törətməsidir. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi ilə bildiriblər ki, təhlükəsizlik baxımından söküntü işləri körpünün sırf hərəkətinin məhdudlaşdırıldığı zolaqlar üzərindəki hissəsində aparılıb. Körpünün tam sökülməsi işləri əlavə təhlükəsizlik tədbirləri görülərək aparılacaq. Söküləcək körpünün yerində isə yenisi inşa ediləcək. Artıq söküntü işləri ilə paralel olaraq yeni körpünün dayaqlarının inşası istiqamətində də addımlar atılır. Artıq dayaqlar üçün yeni sıvay vurma işləri yekunlaşdırılıb və sıvay üzərində monolit dəmir beton dayaqların inşası işləri aparılır. Azərbaycanda işçilərə saxta əmək haqqı yazan xəstəxana direktoruna cinayət işi açıldı. Saatlı rayon prokurorluğu, Saatlı rayon mərkəzi xəstəxanası publik şəxsin direktoru Səidə Şahpələngivanın qanunsuz hərəkətləri barədə daxil olan müraciətlər əsasında əməliyyat keçirib. Saatlı rayon prokurorluğu, Saatlı rayon mərkəzi xəstəxanası publik şəxsin direktoru Səidə Şahpələngivanın qanunsuz hərəkətləri barədə daxil olan müraciətlər əsasında əməliyyat keçirib. Araşdırmalarla Səidə Şahpələngivanın direktor olduğu xəstəxanada bəzi işlərin yerinə yetirilməsi üçün nəzərdə tutulmuş maliyyə vəsaitini təyinatı üzrə istifadə etməyərək əsassız olaraq xərcləməsinə, bəzi həkim və tibb bacılarının işə gəlmədiyi halda saxta tabel yazmaqla onlara əmək haqqı ödənməsinə əsaslı şübhələr müəyyən edilib. Qeyd edilən faktlarla bağlı Saatlı rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.2.3, 179.2.4, 308.1 və 313-cü maddələri ilə cinayət işi başlanılıb. Hazırda cinayət işi üzrə təqsirli şəxslərin tam dairəsini müəyyənləşdirərək məsuliyyətə cəlb edilməsi istiqamətində zəruri istintaq əməliyyat tədbirləri davam etdirilir. ABŞ Rusiya Müdafiə Nazirliyinin daha bir qurumunu öz qara siyahısına saldı. Səbəbi sujetdə. ABŞ Rusiya Müdafiə Nazirliyinin bir qurumunu da öz qara siyahısına saldı. Bu qurum Rusiyanın dünyada ilk COVID-19 vaksini hazırlamasında iştirak edib. İndiyənə kimi ştatlar Rusiyanın 3 hərbi və mülki obyektini qara siyahısına salıb. Bu qurumların kimyəvi və bioloji silah tədqiqatlarında iştirak etdiyi iddia olunur. Son məlumatlara görə isə Amerika, Rusiya, Çin, Fransa, İsveçrə və digər yerlərdən 60 qurumu qara siyahıya salıb. Onların fəaliyyətinin Birləşmiş Ştatların milli təhlükəsizliyi və xarici siyasət maraqlarına sidd olduğu deyilir. Gürcüstanın keçmiş prezidenti hazırda Ukrayna İslahatlar İcraiyyə Komitəsinin rəhbəri Mikhail Saakashvili vətəninə dönməyə qərar verib. Bu barədə o, öz Facebook hesabında açıqlama verib. Lakin islahatçı prezident vətəninə qayıdacağı an həbs olunacaq. Belə ki, 2013-cü ildə prezidentlik müddətinin bitməsinə bir neçə gün qalmış ölkəni tərk edən Mikhail Saakashvili qarşı Gürcüstanda 4 cinayət işi açılıb. Gürcüstana qayıdacağı təqdirdə onu 11 il həbs təhlükəsi gözləyir. Gürcüstanda siyasi proseslər yenidən sürətlənir. Belə ki, bugün Gürcüstanın keçmiş prezidenti Mikhail Saakashvili ölkəsinə geri dönəcəyini açıqlayıb. Stat, bu 7 il ərzində Gürcüstanla maraqlanmadığım bir gün olmayıb. Əminəm ki, prezident kimi fəaliyyətim boşa getməyib və yaratdıqlarımızın çoxu hələ də qorunub saxlanılır. Statın sonu. Qeyd edək ki, Gürcüstanın 3-cü prezidenti paylaşdığı videosunda ölkəsinə bugün dönəcəyini söyləyib. Keçmiş prezident Saakashvili gürcülərin yaxşı yaşaması arzusunda olduğunu da ifadə edib. Stat, Gürcüstanla bağlı xəbər eşitdiyimiz zaman dəqiq bilirəm ki, daha yaxşı yaşaya bilərik. Hər bir gürcü varlı ola bilər və bunu birlikdə edə bilərik. Qayıdıram. Statın sonu.
Yeri gəlmişkən, bu ölkənin Ədliyyə Naziri Teya Sulukiyani ölkənin keçmiş prezidenti Mikhail Saakashvili'nin video müraciətinə cavab verib. Gürcü mətbuatı yazır ki, Sulukiyani Saakashvili'nin Gürcüstana gələcəyini alqışladığını və sabiq prezidentin sərhəddə tutulacağını deyib. Stat, Saakashvili axtarışda olanların siyasındadır və bir neçə instansiya ilə ona qarşı çıxarılan hökmlər qüvvəyə minib. Statın sonu. Belarusiyada baş verən qızğın siyasi proseslərdən sonra Ukrayna Belarusiya ilə əlaqələrini dayandırmaq qərarı verib. Ukrayna Xarici İşlər Nazirliyinin başçısı Dmitri Kuleba deyib ki, iki dövlət arasında əlaqələr Ukrayna üçün reputasiya, mənəvi və etik itkilərlə nəticələnməyəcəyinə əmin olduqdan sonra bərpa ediləcək. Ukrayna Belarusla bütün əlaqələri dayandırıb. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyinin nümayəndələri məlumat verib. Rəsmi Kiyevin ölkənin nüfuzuna zərər verməyəcəyinə əmin olduqdan sonra Belarusla dialoqu bərpa edəcəyi bildirilir. Bu barədə rəsmi şəkildə məlumat verə bilmərəm. Vəziyyətin inkişafını izləyirik. Yalnız bu əlaqələrin Ukraynanın nüfuzuna xəlal gətirəcək, onun üçün mənəvi, etik itkiyə səbəb olmayacağına əmin olduğumuz zaman bu əlaqələri yenidən quracağıq. Hazırda prezidentlər arasında heç bir əlaqə yoxdur və planlaşdırılmır, deyə Ukraynanın Xarici İşlər Nazirliyinin rəhbəri Dmitri Kuleba qeyd edib. Həmçinin Ukrayna Donbasla bağlı danışıqlar platformasını Minskdən başqa yerə köçürə bilər. Bu arada Belarusda hərbi təlimlərin keçiriləcəyi bildirilir. Məlumata görə bu ölkədə yaranan ictimai etirazlara qarşı ordunu və güc strukturlarını hazır vəziyyətə gətirmək üçün Lukashenko tərəfindən verilmiş siyasi bir qərardır. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.